Bu Pachello nədir axı? Öncəliklə onu qeyd edeyim ki, Pachello 100% İtaliya istehsalı olan avtomobillər üçün mühərrik yağlardır. Hər şey 1930-cu illərdə İtaliyanın Verona şəhərinin San Bonifacio vilayətində kiçik bir ailə dükanında başladı. Italo Rino Polacco mühərrik yağlarının satışı ilə məşğul idi və onun əsas məqsədi çox sadə idi. Mühərrik üçün düzgün yağı tapmaq. O bilirdi ki, keyfiyyətli yağ mühərrikin işini tam olaraq dəyişə bilər. Məhz bu fikir sonradan Pachello brendinin əsasına çevrilir. 1960-cı ildə Polacco ailəsinin yeni nəsli Elio, Celicia və Giuseppe Polacco artıq öz yağlarını istehsal etməyə başladılar. Beləliklə, Pachello bir ticarət şirkətindən istehsalçı şirkətə çevrildi. 1991-ci ildə müasir standartlara uyğun laboratoriya qurulur. Bu addım Pachello üçün texnoloji inkişafın başlanğıcı idi. Pachello laboratoriyası hal-hazırda Avropanın qabaqcıl yağ analiz mərkəzlərindən biridir. Şirkətin ən vacib prinsiplərindən biri istehsalın tam şəkildə İtaliyada həyata keçirilməsidir. Qarışdırma, test, qablaşdırma eyni zavodda aparılır. Bu Pachello'nun 100% Made in Italy yanaşmasıdır. Pachello sadəcə yağ istehsal etmir. Hər mühərrik üçün fərdi formul yanaşmasını tətbiq edir. Buna görə də şirkət Tailor-Made Lubricants, yəni fərdi hazırlanmış yağlar konsepsiyasına əsaslanır. Bugün Pachello avtomobil, ağır texnika, sənaye və kənd təsərrüfatı üçün yüksək texnologiyalı yağlar hazırlayan mühəndislik brendidir. 50-dən çox ölkəyə ixrac olunur. 2025-ci ildən etibarən isə Pachello'nun Azərbaycandakı rəsmi distribyutoru Adis Azərbaycan şirkətidir.